Vatan müharibəsində mən işləyirdim, sahədəydim, işləyirdim. Mən yığılmışdılar buram, deyirdi, gəldim, düşdüm maşından burada, kuruqda. Qayıtdılar, dedilər ki, müharibə başlayıb. Qayıtdım, dedim, yalan deyirlər, inanmadım. Gördüm, həqiqətən müharibə başlayıb. Eləncənə evdən gizlin gəldim. Fikrim var ki, ora gedim. Özüm hərbiçi olmuşam, əsgər də olmuşam, hərbiçi də olmuşam, müddətdən maxı da işləmişəm. Çıxmışam da, müddətdən maxı işləyəndə çıxmışam. Ondan sonra gəldim aləmdən xəbərsiz, gizlincə. Vani biletimlə şəxsi vəsiqəni götürdüm. Və uşağımın, Allah bütün valideynlərin canını sağ eləsin, Allah uşaqların canını sağ eləsin, Allah şəhid ailələrinin əllərindən öpürəm. Gəldim gizlincə, vani biletinə şəxsi vəsiqəni götürdüm, çıxdım getdim. Çıxdım getdim, heç uşağın üzündən öpmədim. Çıxdım getdim. Çıxdım getdim vankomata, vankomatdan da könüllü şəkildə çıxdım getdim. Evdən xəbərsiz, şəxsi vəsiqəmdən telefonumu göndərdim evə. Bax, ilk döyüş yolu hardan başlandı? İlk döyüş yolum Füzulidən başlayıb. Füzulidən. Gətirdilər bizi Füzuliyə, qrupa-qrupa şəkilində idik. Mən snayper vəzifəsində idim. Mən müddətdən maxı işlədiyimə görə, hərbiçi olduğuma görə, güclü TTX olduğuma görə. Neçə il işləmişsən maxı? İl yarım, 2 il beləncənə işləmişəm. Ailə vəziyyəti şey olduğuna görə, gec-gəl təşkilat qalırdılar. Ona görə ərzəmi yazdım, çıxdım. Sahədə işləməyə başladım da. Nə əkin əkirdin də? Fəhləçilik eləyirdim. Başlıq döyüş yoluna, hardan başladın? Döyüş yolundan Füzuliyə gətirdilər, adlı siyahı zat payladılar, elədilər. Brancilet zat, hər bir şey, kaska zat, hər bir şey, silah sursat zat, hər bir şeyimiz var. Bizim qrupa şəkilində girdik Füzulidən, gecə 8-də girdik, səhərin saat 6-nın yarısında çatdık. Çatdık məkan olan yerə. Məkan olan yerə oradan basqına keçmişik. Cəbrailə promo keçmişik. Cəbrailə keçmişik. Partlamayan tunel var idi orada, Cəbraildə. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Mənim rəisim də orada idi. Polponnik Lettinan Babəkir Amaldanov. Mənlə bir yerdə idi, snayper. Mənlə bir yerdə atırdı snayper. O şəhid olanda anamı, atamı itirdiyimə görə orada o mənim valideynim idi. Yaxşı döyüşlər keçirdi bizə. Hara qədər döyüşlərdə oldu? Hansı ağır əməliyyatlarda olmuşam? Cəbraildə olmuşam, Qubadlının qızğın yerində döyüşlərində olmuşam. Düz axırıncı toskaya qədər girmişəm Qubadlının kəndinə. Birinci kəndində 120-lin dalğasına düşmüşəm. Qabağıma düşüb. Ondan sonra minamət mərmisi ayağım zadım tutulub eləyib, hər bir şey. Uşaqlara demişəm, rəisimə demişəm, ayağım oxala, ayağım oxala, oxalayıblar. Təxliyələrimi arxaya qayıtarmaq istəyirdilər. Dedim, mən elə şey yoxdur, mən qayıtmaram. Ondan sonra Muradxanlı kəndində, məktəbdə yenə də təzədəndən vurdular. Qaldım beləncinə. Minamət mərmisi? Bəli, dəymişəm divara, düşmüşəm yerə. Ondan sonra gəlmişəm xəstəxanaya, gətiriblər xəstəxanaya. Xəstəxanadan da təzədəndən qaldırıblar Papalinə. Papalində hissat. Mən hissat görmədim. Əsəbləşdim. Arabada idim. O sinirmə toxuna baxır. Təzədəndən qayıtdım Füzuliyə. Füzulidən 2 dənə kasteldə Allah şahiddir, uşaqlar da şahiddir. 2 dənə kasteldə plasın ortasında oturdum, başladım ağlamağa. Dedim, mənə aparın qabağa. Qoy, mən gedim. Təzədəndən gedim də, qoy mən. Mənim təzədəndən malcəzad elədilər, nağaydılar, qırğın qıyamlar. Dedim, elə şey yoxdur. Həkimlərlə də savaşdım, hamısı ilə savaşdım. Dedim, düz Laçına qədər gedəcəm. İndi işdə Vətən Müharibəsində nə vaxt başladın, nə vaxt yaralandın sonuncu dəfə? İlk döyüşünüz hansı ayda başladı? Sentyabrda oldu, yoxsa oktyabrda? Oktyabrda girmişəm.
oktyabrda girmişəm, oktyabrın 24-ü xəsarət almışam. Yaralanıb bəli, təxliyə olmuşam, qayıtmışam dala. Səhətimdə sağ ayağım işləmir, beynlə əlaqədar olan şeydir, siqnalizasiya işləmir, beynlə də fəsadlar verir, işləmir. Sağ ayağım qalxmır da, güvə, hərəkətsiz, bununla yürüyürəm. İndiyə qədər də qrupumu da alamamışam. Papalindədir, sənətimi şadətləndirməlidir. Uçuq evdə yaşayıram, balaca daxmada yaşayıram, əsgər yetişdirirəm. Bunun borcu da ora getmək, ona görə mənim şəhid qardaşlarım var. Onlara görə bu onun borcudur getmək. Müşoqla da pulum olsa, qızıldan divarlarım da olsa ora getməlidir. Ona görə ki, mən oğlanlar itirmişəm orada.